Ve aziz dostlar, değerli tamaşaçılar, kanalda olanlar, çok hoş şeref, her az bir defa beğen ve işareti verin. Deputat Qüdrət Həsənquliyevdən çok maraqlı bir açıklama var. Maraqlı açıklama var. Məhkəmələrlə bağlı, məhkəmə hakimiyyəti milli orduya oxşayır. Hakimlərin yuxarılar ilə razılaşdırmaqla qərar qəbul etməsi təcrübəsinə son qoymalıdır. Bu müsahibə veribdi deputat. Qüdrət Həsənquliyev həmişə müsahibə verəndə nəsə bir maraqlı bir şeylər olur. Həm autoriya o mövzuları təhlil edir. Savadlıdır, hüquqi savadı yaxşıdır. Və sağ olsun, bu yaxınlarda bir şəhid qardaşı burada müraciət elədi ki, demək, müavini Niyaməddin Orduxanlı zəyv vurdu. Dedi ki, bəs efiri izləmişik. Nə lazımsa o şəhid qardaşının hüquqi yardım göstərilməsi ilə bağlı Qüdrət Həsənquliyev köməkli edə bilər və elə oldu ki, məhkəmədə şəhid qardaşı qalib gəldi, daha ehtiyac olmadı. Beləliklə, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri millət vəkili Qüdrət Həsənquliyev maraqlı bir müsahibə verib. Və bu müsahibədə demək çox məsələlərə toxunur, amma Ukraynadakı hazır durumu necə qiymətləndirirsiniz sualına cavab verir ki, dəfələrlə təəssüf hissi ilə qeyd etmişəm ki, Qərbin bu müharibənin qarşısını almaq imkanı olduğu halda bunu etmədi. Putin isə Ukraynaya qoşun göndərməklə ən böyük səhvini etdi. Hazırda Qərb müharibənin bitməsində maraqlı görünmür. Ukraynaya yavaş-yavaş o həddə silah verirlər ki, Rusiyaya müqavimət göstərə bilsin. Rusiyanın taqətdən salınması yolu seçilib. Böyük geosiyasi məqsədlər namına iki qardaş xalq bir-birinə qırdırılır. Görünən odur ki, Qərb Rusiyanın məğlubiyyətindən də qorxur. Bu baxımdan sonda onu etməyə çalışacaqlar ki, sülh sazişi Ukraynanın güzəştləri hesabına əldə olunsun. Rusiyada da bunu bilirlər. Onu da bilirlər ki, Qərb sona qədər öz müttəfiqləri üçün fədakarlıq etməyə, pul xərcləməyə hazır deyil. Bir gün Ukraynalıları qoyub qaçacaq, yaxın tarix bunu təsdiq edir. Məhz bu səbəbdən Rusiya müharibəni davam etdirir. Jurnalist sual verir ki, Qüdrət bəy, sizcə dünyada baş verən dəyişikliklərin fonunda Azərbaycanı gözləyən ən böyük təhlükə nə ola bilər? Qüdrət Həsənquliyev cavab verir. İslahatların gecikdirilməsi çox gözəl cavabdır. Bəli, islahatlar gecişir. Çox gecişir. Nədən başlamaqdır sualı verir jurnalist? Millət vəkili Qüdrət Həsənquliyev cavab verir. Güclü məhkəmə hakimiyyətinin yaradılmasından bizim çoxlu vicdanlı hakimlərimiz olsa da, ümumən məhkəmə hakimiyyəti milli orduya oxşayır. Amma orduda döyüş zamanı komandirlər daha sərbəst qərar qəbul etmək səlahiyyətlərinə malik olurlar. Nəinki bizim hakimlər konkret işlərə baxarkən. Məhkəmə hakimiyyətinin müstəqilliyinə nail olmadan ölkəyə böyük məbləğdə investisiya qoyuluşuna, mülkiyyətin toxunulmazlığına, iqtisadiyyatın şaxələndirilməsinə və inkişafına nail ola bilməyəcək. Biz şərqli olduğumuzdan 100 illər ərzində formalaşmış mentaliteti imkan verməyəcək ki, andlı iclasçılar institutu yaratmadan məhkəmələri məmurların iradəsinin həyata keçirilməsini təmin edən cəza orqanı olmaqdan çıxarıb ədaləti təmin edə biləcək müstəqil dövlət hakimiyyət orqanına çevirək. Hakimlərin məhkəmə sədirləri ilə, sədirlər isə yuxarı instansiya məhkəməsi ilə razılaşdırmaqla qərar qəbul etməsi təcrübəsinə son qoymalıdır. Bunun üçün ölkədə konstitusiya islahatlarına ciddi ehtiyac var. Bax, dostlar, budur Azərbaycanı gözləyən ən böyük təhlükə ki, islahatlar gecikilir. İslahatlara nədən başlamaq sualına isə ölkədə konstitusiya islahatlarına ciddi ehtiyacın olması cavabını verir. Və burada hörmətli deputat bir məqama toxunur ki, ölkəyə böyük məbləğdə investisiya qoşuluna, mülkiyyətin toxunulmazlığına, iqtisadiyyatın şaxələndirilməsinə və inkişafına nail ola bilməyəcək. Sual eləyə bilərsiniz. Niyə azərbaycanlılar Ukraynada milyardlarla pul qoydu, gördünüz, qaldı raketin, topun, silahın, yanğının içində, məhv oldu, getdi. Milyardlar
icra başçısı da vardı orada, nazir de vardı orada. Niye Azerbaycanlı nazirler, oligarklar Türkiye'ye milyarlarla investisiya koyurlar ama Azerbaycan'da investisiya koymurlar, korkurlar. Bilirlər ki, kanunlar işlemir Azerbaycan'da. İş adamlarının institutu formalaşmayıb, kimin xoşu, kimin obyektindən gəlir, tutub alır. Bəli, deputat onu da düz deyir ki, kiməsə cəza veriləndə yuxarı ilə məsləhətləşirlər. Bu belə olmaz, əziz izləyicilər, bu belə olmamalıdır. Qanun var, cəza var. Cəzanın hansı qanundan mühakimə edirsən, nə qədər iş verirsən. Hakim gedir məhkəmə sədrinə məruz edir, məhkəmə sədri çıxır yuxarıda görünməyən insanlarla, görünməyən əllərlə məsləhət edir ki, Həsənə, Hüseynə, Əliyə, Vəliyə nə qədər iş verir. Ki, qanun var, cinayət törədib, hansı maddə, hansı bənd mühakimə ilə geçsin də. Və bazardır məhkəmələr, dostlar. O alverçilərin arasında bir deyim var, deyir, üstdən deməsən aşağıdan almazlar. Bunlar məsələn 5 il iş düşür, deyir, bir maddələr də əlavə eləyir, 8 il. 8 il, hə, pul. Halbuki buna 5 il düşür, 3 il endirdilər pulun hesabına. Bu islahatlar olmasa Azərbaycan məhv olacaq, məhv olacaq, vallahi məhv olacaq. Məhv olacaq. Yəni bu günləri o hiss olunmur, görünmür, əzizləyicilər. Məsələn, bəzən deputatlar da, mən də həmişə buradan efirdən deyirik ki, uşaq pulu, uşaq pulu, uşaq pulu. Dövlət də şəkər düşüb vermir. Elə bir ki, acığa düşüb vermir. Əki, 18 yaşa qədər vermə, ver 10 yaşa qədər. 150-200 manat vermə, ver 90 manat. 10 il ver, 7 il ver. İnsanlar sağ, iş yeri yox, bir şey yox. Artıq uşaq, görürsən, hərəsində bir uşaq, iki uşaq. Sabah 5 il, 3 il, 10 il sonra... Əsker göndərməyə adam tapılmayacaq. Gene fond məhv olur. Əksəriyyət də gəlir, indi yollar qapanır və təyyarə ilə də gedirlər. Xidmətə gedir, gəlir, üst tutur, getdi Rusiya. Əvvəllər də belə olub. Dəyərli izləyicilər, yəqin ki, bu barada biz danışarıq. Kanalda olanlar çox xahiş edirəm, verilişi bəyənin, paylaşın. Suallarınızı da yazın.